Kazım, sənə bayaqdan danışırıq işindən. Radionun divarları daha çox doğmadı, yoxsa televiziyanın? Televiziyada təzə olduğum üçün hal-hazırda radio deyəcəm. Hər ikisi, hal-hazırda mənim üçün hər ikisi. Çünki radioya gedirəm, televiziyaya tələsirəm, televiziyaya gələm, radioya qaçıram. Hər ikisi mənim üçün doğmadı. Bu bir insan biraz nəyə oxşadı? Elə bil ki, oğlan evlənən kimi yıxılır arvad tərəfə. Siz deyirsiniz ki, radio mənim evimdir, televiziya mənim arvadımdır. Mən o da mənim elə qəyat olmadım. Kazımdan həm radioda olmuşam qonaq kimi, həm televiziya verişlərində, layihələrində qonaq kimi olmuşam. O, radioda daha rahat. Radioda daha rahat. Tamı, tam, elə bil ürəyini qoyub soyuducunun ən soğuq yerinə. Yəni, heç bir panika, heç bir təşviş, heç bir mən belə narahatçılıq görmürəm orada. Televiziyada məsuliyyəti böyüdür və özü deyir ki, təzə nişanlanıb da televiziyada. Orada, hə, orada onun təşvişi də ola bilər kadr arxasında. Televiziyada vizual olaraq görüntü. Hə, bəlkə, amma radioda çox rahatdır, çox, olduqca rahatdır. Mənim şəxsi müşahidələrim.